Prezident İlham Əliyev Ermənistan dövlətinin hər vəchlə manipulyasiyalara əl atdığını, götürdüyü öhdəliklərə əməl etmədiyini bir daha vurğuladı. Dövlət başçısının ötən günkü çıxışı bir sıra vacib mesajlarla da yadda qaldı ki, onlardan biri də Zəngəzur dəhlizi barədə idi. Biz bu yeni Laçın yolunu inşa etməyə başlayanda Rusiya tərəfi vasitəsilə Ermənistana müraciət etdik və dedik ki, çünki mən təxmin edirdim ki, onların belə, necə deyərlər, hoqqabazlığı olacaq. Təklif etmişdik ki, gəlin biz də sizin ərazidə yol tikək. Orada cəmi 8-9 kilometrdir. İmtina etdilər bununla. Biz dedik, əgər belədirsə, onda biz avqustun 5-də Laçın dəhlizinə giririk, postlar qururuq, baxarıq sonra siz necə hərəkət edəcəksiniz. 10 noyabr üç tərəfli bəyanatında öz əksini tapan yeni Laçın yolunun inşası barədə müddəanı Ermənistan tərəfi uzun müddət görməzlikdən gəlirdi. Qısa müddətli qisas əməliyyatından sonra isə yeni yolun inşası məsələsi qəfil olaraq rəsmi İrəvanın yadına düşdü. Ancaq budur yol və biz yenə də bax, bu hadisələr onu göstərdi, anlayışla yanaşdıq. Biz deyə bilərdik ki, yox, ayın 5-idir, bəs salam, çıxın gedin, biz gəlirik, durur, kim bizi dayandıra bilər? Heç kim bizi dayandıra bilməz. 100 millik ordunu kim dayandıra bilər? Böyük də Laçın yolu bizim ayağımızın altında. Etmədi onu. Nə üçün? Çünki bizdən xahiş etdilər. Prezident İlham Əliyev Azərbaycan televiziyasına verdiyi müsahibəsində Ermənistan tərəfinin yubatmağa çalışdığı manipulyativ və qeyri-adekvat davranışlar sərgilədiyi daha bir məsələ. Zəngəzur dəhlizi barədə də mesajlar verdi. Zəngəzur dəhlizi lazımdır. Ona da etiraz edirdilər. İndi yaxın həftələrdə Zəngəzur dəhlizinin marşrutunu biz onlardan gözləyirik. Görünür, artıq öhdəliklərin yerinə yetirilməsi növbəsinin onlara çatdığını başa düşüb rəsmi İrəvan. Əks halda bu onlara baha başa gələcək. Azərbaycan prezidenti işarə ilə də Azərbaycanın 1918-ci, 20-ci illərdəki xəritəsini əlində nümayiş etdirməklə də Ermənistana bildirmək istəyir ki, yəni Zəngəzur Azərbaycan ərazisidir. Əgər Qarabağda bu problemləri həll etməsəz, erməni hərbi birləşmələr ərazidən çıxmasa və üzərinizə götürdüyü Zəngəzur dəhlizi ilə bağlı vəzifəni icra etməsəz, Azərbaycan məcburiyyət qarşısında qalıb həmin ərazilərdə öz mövcudluğunu, öz qanunlarını tətbiq etməyə məcbur olacaq. Vurğulanan ən mühüm məqamlardan biri də Qarabağda yaşayan ermənilərlə bağlı oldu. Onların gələcəyi yalnız Azərbaycan dövləti ilə bağlıdır. Bundan sonra təbii ki, Qarabağdakı ermənilərin Azərbaycan dövlətinə inteqrasiyasına start verilməlidir və Qarabağ erməniləri başa düşməlidirlər ki, Ermənistan dövləti bu 30 il ərzində onları rəzil duruma salıb, Qarabağdakı erməni separatçıları onları rəzil gününə salıblar, amma Azərbaycanın tabeliyində onlar təbii ki, tamamilə ayrı bir həyat yaşayacaqlar. Amma eyni zamanda Ermənistandakı revanşist qüvvələr, Qarabağdakı ermənilər başa düşməlidirlər ki, heç bir statusdan, heç bir müstəqillikdən, heç bir xüsusi imtiyazdan söhbət gedə bilməz. Bəli, Qarabağ həm coğrafi məkan, həm iqtisadi region kimi, həm tarixi aspektdən Azərbaycana aiddir. Və orada yaşayan ermənilər də Azərbaycan cəmiyyətinə inteqrasiya edərək, digər vətəndaşlar kimi bərabər hüquqa sahib olacaqlar. Əks halda revanşistlərin xəyalları eyni ilə daha öncəki cəhdlər kimi puç olacaq. Elmira Seyfəddin qızı Ceyhun Hüseynli, Sərxandaş Dəmirov, İTV Xəbər.